2022-ci ildə Pico.com analitikləri 44 ölkənin pensiya məbləğlərini müqayisə edib və bu pulun yaşamaq üçün minimal rahatlıq səviyyəsini müqayisə ediblər. Konkret AS Xəbər verir ki, müqayisədə əsas rəqəm pensiya yaşında olan insanlara dövlət tərəfindən ayrılan təqaüdlər olub. Bəzi ölkələrdə pensiya vergi və sosial məsrəflərdən azaddır. Elə ölkələrdə var ki, sığortalar pensiya məbləğindən çıxılır. Reytingin düzgün olması üçün analitiklər netto məbləği hesablayıblar. Yəni, pensiyaçının əldə etdiyi real vəsait göstərilib. İsveçrə 3252.1 manat, ABŞ 2827.1 manat, İtaliya 2092.7 manat, Avstraliya 2089.3 manat, Almanya 1887 manat, Yunanıstan 1666 manat, Slovenya 1535.1 manat, Kanada 1513 manat, Çexiya 1195.1 manat, Portuqaliya 1060.8 manat, Estoniya 1033.6 manat, Slovakiya 977.5 manat, Polşa 942 manat, Litva 787.1 manat, Macaristan 787.1 manat, Çin 776.9 manat, Argentina 770.1 manat, Latviya 753.1 manat, Xorvatiya 719.1 manat, Rumıniya 715.7 manat, Meksika 635.8 manat. Siyahını 2004 münazeyin civarında pensiya verən Danimarka, Finlandiya, Norveç və İsrail ilə genişləndirmək olar. Lakin dünya pensiya reytingində ən aşağı pillələrdən birini tutan MDB üzvlərinə keçək. MDB ölkələrindəki pensiya müqayisəsini aparmazdan öncə qeyd edək ki, yuxarıdakı müqayisəni aparan analitiklərin fikrincə Qazaxıstan Rusiyanı üstələyir. Söhbət 2022-nin fevralında MDB ölkələrində ən yüksək orta pensiya həcmindən gedir. Qazaxıstan 399.5 manat, Rusiya 365.5 manat, Azərbaycan 362.1 manat, Belarus 323 manat, Özbəkistan 215.9 manat, Ermənistan 144.5 manat, Qırğızıstan 121.55 manat, Moldova 111.35 manat. Bəlkə də bu cədvəl Qazaq analitiklərin hesablamaları olduğundan özləri birinci yerdədir. Hər halda Azərbaycan üçlüyü tamamlayıb. Deməli, vəziyyət elə də acınacaqlı deyil. Əsas odur ki, bugün ölkədə 25 il stajı olan üçün minimum pensiya məbləği 240 manat təşkil edir. Belə deyək, minimum pensiya məbləğində dünya olmasa da MDB liderlərindənik. Problemi MDB-yə üzvlükdə görənlərlə qismən razıyam. Lakin bir faktı da qeyd edim ki, MDB-dən çıxan Gürcüstan və Ukraynadakı pensiya Azərbaycandakı məbləğdən azdır.